Salam, hər vaxt xeyir olsun dəyərli qrup üzvləri və YouTube kanalının izləyiciləri, hər vaxtınız xeyir olsun. Uşaqlar, səhər saatlarında artıq bizdə baylar açıldı. Deməli, ilk bay 4974-dən gəldi. Hal-hazırdakı vəziyyətdə 20 dolları gəlirdədir. Ondan sonraki alış əməliyyatlarımız 4985-dən və biz siqnal kanalında 4990-dan, eyni zamanda 4995-lərdən biz siqnalları paylaşdıq və artıq demək olar ki, bizim əməliyyatları açılıb və yuxarı doğru istiqaməti davam etdirir. Erkən bay qızılda 4990-lar, ondan sonraki siqnallar isə deməli qızıl bay 4995-lər və euro dollar, funt dollar bir neçə cütlükdən bir deməli hardasa bir 10-15 cütlüyə yaxın valyutalarda, əmtələrdə deməli siqnallar paylaşmışıq. Hal-hazırdakı vəziyyətdə qiymət yuxarı doğru istiqamətə davam etdirir. Yəni demək ikinci bayı açmaq üzərədir və take profitlər demək 5000 5005-də, 5015-də və hətta biz 5018-ə də təyin edək. 18-ə də təyin edək və bir də deməli bizim keçən həftədən qalan 5050-lərdir. Baxaq görək bu dəfə bizim take profitlərimizdən hansı, əgər belə deyək də, ən azından qiymət 5015-ə çatandan sonra və eyni zamanda 5005-ə çatandan sonra digər əməliyyatları biz sığortalayarıq. Belə hələlik inşallah görüşmək ümidi ilə, sağ olun.